Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evi çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində yerləşir. Yolu asfaltdır. Mərkəzi yoldan 200 metr içəridə yerləşir. Evin qupçası var, qeydiyyata düşə bilirsiniz. Bütün kanallar gördüyümüz kimi çəkilib hazırdır. İki otaqdan ibarətdir. Qiymət çox münasibdir. Ərazi tam yaşayışlı bir ərazidir. Evimizin giriş hissəsi. Videomuzu axırına dinləyin ki, həyətini də təqdim edəcəm sizə. Burada bir otaq yerləşir, yataq otağı, burada yuyunma otağı. Burada isə qonaq otağı yerləşir və mətbəx. Və burada belə bir həyəti var. Oturub durmaq üçün rahat burada oturub durub istirahət eləyə bilərsiniz. Burada yay mətbəx də düzəldə bilərsiniz. Bütün su sistemi çəkilib gördüyünüz kimi. Mərkəzi kanalizasiya sistemi də var. Qiymət çox münasibdir. Qiymət 48 min manatdan ibarətdir. İki otaq. Evin qupçası və qeydiyyata düşə bilirsiniz. Bu arada siz evinizi, mülkünüzü satmaq istəsəniz, linkdə olan nömrə ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımçı ola bilərik. İki otaq, qiymət 48 min, evin qupçası var, qeydiyyata düşə bilirsiniz. Ətraf tam yaşayışdır, mərkəzi yoldan 200 metr içəridə yerləşir. Marşruta yaxın, məktəbə yaxın bir ərazidir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər. Sağ olun.